Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 8-də 2017-ci il təvəllüdlü Abbas İsmailovun Səbail rayonu Salyan şosesində yerləşən hündür mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşən mənzilin pəncərəsindən yıxılaraq ölməsi faktı ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Qeyd olunub ki, hazırda prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilir. Bir Azapaya istinadən xəbər verir ki, hadisə Səbail rayonu 22 ünvanlı jurnalistlərin ikinci binası blokunda qeydə alınıb.